الصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين من بعد. السلام عليكم ورحمة الله وبركاته. عليكم السلام. تبريك لي قادش وزي همشة والدينا مخوش منا تبريكي على حياتكما خوش günü يعني إنسانات حياتنا بأي حادثة دي ويادة كلام دي همشة تبريك مسؤوليتي دي. Əsas odur ki, insan bir iş görəndə məsuliyyət daşısın, məsuliyyətli olsun, ciddi olsun. Hər bir iş ciddi yanaşanda o iş alınır və zərər də olunur, ümumiyyət. Və təbii ki, məsuliyyət daşıyan məsələlər çoxdur. Ən bir Allah qarşısında. Allah Teala bizi elə belə yaratmayıb. Və Quranda da buyurur ki, ne üçün bizi yaratmayıb? Allah Quranda buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insanları yarattım ki, mənə ibadət etsin. Yəni, mənə ibadət etsinlər, mənası odur ki, yəni məndən qeyrisini ibadət etməsin. Çünki sən sual verə bilərsən ki, axı ibadət edirdilər. Düzdür, ibadət edirdi obyektlərə, yəni cürbətü şeylərə. Ona görə peyğəmbərlər gəlirdi, deyirdi, bu cür ibadət düzgün deyil. Allaha da olsa, lakin düzgün deyil. İbadət yalnız Allaha olmalıdır. Ona görə deyir ki, mən cinləri və insanları yaratdım ki, yalnız mənə ibadət edirdim. Yəni, məndən qeyrisini yox. Deməli, ibadət yalnız Allah olmalıdır, Allahdan qeyrisin olmalıdır. Hər bir məsələ nə ibadətə daxildir, Allah aid olmalıdır. Ona görə duadır, Allah aid olmalıdır. Nəzir də Allah aid olmalıdır. Qurban, hamısı onun adı ilə, onun sıxılmaqla. O budur tohid, Allahın tək dini budur, İslam və budur və bununla biz krişnaitlərdən və bütpərəslərdən seçilirik. Bu əqidəmizdən. Başqa dinlərdə onlarda ilahlar çoxdur. Amma bizdə isə Allah təkdir. Ona görə İslama girmək üçün əzəmətli kəlmə var. O kəlmə deyirik, Lə iləhə illəllah, onu uşaq da bilir. Lakin mənası ola bilər, çoxsuz düşkün başa düşməyib. Lə iləhə illəllah. Onu deməyəndə sən ki, hissədən ibarətdir bu kəlmə, cümlə. Lə iləhə illəllah. Birinci inkar, bir hissəsi inkardır, ikinci hissəsi ispat. Yəni, sən birinci deyirsən, lə iləh, yoxdur ilah, yəni yoxdur məhbud, yoxdur məhbud. İllə yalnız Allah, yalnız Allahdan başqa, yəni Allahdan başqa ibadəti layiq, haq, məhbud, yəni ibadət ondan yoxdur. Deməli, mütləq əqidə birinci inkar olmalıdır, sonra ispat. Yalnız ispat imkansız olmaz. İnkar da ispatsız olmaz. İkisi də bir olmalıdır. Bir-birinə yaxındır. Onda əqidə düzəlir. İnkar, yəni Allahdan qeyrisi bütün bu yerlər yoxdur. Yəni onlar inkar demək lazım. Və yalnız ispat Allah subhanahu taalanı iman gətirmək, yalnız ona iman etmək lazım. Və sonra gəlir Muhammed sallallahu aleyhi ve sellem Rasulullah. Və bu kəlmə, qardaşlar, elə-belə kəlmə deyil. Bu kəlmələ kafir, müsəlman olur. Bu kəlmələ, deməklə, onun malı, namusu haram olur, qanı haram olur, xurma olmaz. Məsələ, bu kəlmələ deməklə. Bu kəlmələ insan axırıncı kəlamı olsa bu dünyada cənnətlikdir.
Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, kimin ahir kəlməsi la ilahe illallah olsa, daxil olacaq cənnətə. Bu kəlmə ən əzəmətli kəlmədir. Ona görə Musa aleyhisselam dedi ki, ya Rabb, mənə bir dənə elə kəlmə öyrət ki, məndən qabaq və məndən sonra onu istəməyibərsin. Dedi ki, dinə la ilahe illallah, dinə Allah hamısın. Peygamber Allah subhanahu o kəlməyə əzəmətliyim bildirdi ki, çox böyükdir. Göylər, yerlər, qatına yerləşməz. Və biz də görürük ki, bu kəlmə hətta böyük insan, yəni günah sahibləri necə bu kəlmənə xilas olacaq. Bitaqa hədisi Peygamber sallallahu aleyhi ve sellem deyir ki, biri gətirirlər qiyamət günü 99 dənə günahdır kitabı. Hamısı günah kitabı. 99 dənə kitablar da bizim bu kitablar kimi yox. Yəni, göz nə qədər görür, həd var, o həddəcən, böyük kitablar hamısı günahdır. Və qoyurlar tərəzinin bir tərəfinə, çünki qiyamət günü tərəzə olacaq. Allah Allah adildir, heç kəsə zülüm eləmir. Hamısı görəcək ki, adildir. Və bax, görəcək ki, heç də yoxdur. Bu tərəf bomboşdur, yaxşı əməli heç də yoxdur. Dən deyəcəklər, baxın, nə var? Deyəcəklər, bax, mən Allah Allah bilir. Deyəcəklər, bir dənə kəlməsi var. Lə iləh illallah, qoyacaq ətərəzinin orucu gözünə. Lə iləh illallah ağır gələcək. Və sonra görürsünüz, kəlmədir, əzəmətdir. Düzdü bod və deyil, arxain ol. Ha, onda əla, genişlənəməyim. Hələ bir dənə bu kəlməni deyim, qaldı, elmalli yonanında istirahat deyim, qaldı. Olmaz, yox. Bu kəlməni deyən, ondan sonra əməllər var. Bu kəlməni təsdiqləmək üçün. Bu kəlməyə hələ belə də deyib istirahat eləməyə düşkün deyil. Təhlükəlidir. Ona görə bu kəlməni deyən əməli düzətməlidir. Ən birinci etiqad cəhətindən bu şirk olan yerlərə gedməməlidir. O yerlər ki, Allahın ibadətindən aparır, qeyrisinə olmaz. Tələyləri geri gelməyən. Bu kəlməyə niyə namaz qılar geri? Namaz da ən böyük ibadətlərdən biridir, İslamı rükundur. Və qiyamət günü ibadətlərin içində ən birinci namazdan soruşurlar. Bizə namaz qıldım, orada gelməyir pensiya, Moskvaya yer gələndən sonra və işim var idi. Və yəni, nərdə oynayırdıq, sənə vaxtımız yox idi. Hələ söhbətə girmir, ayın filan ki, istifadə. Orada yoxdur, hələ söhbət, yoxdur. Ona görə, qardaşlar, din hasamdır və Allah-u Teala da belə baxanda o cənnət ki, nə bizə müjdələyib, onun müqabilində bizdən çox az istəyib, çox. Biz də əgər onu eləməsək, daha heç nə apar, qaytar. Onu da eləməsək, daha heç nə. Ona görə həyat fürsətdir və insan ciddi olmalıdır həyatında, ailəsində, özü ilə bağlı. Və əlhəm də Allah qala, qardaşımıza bu izbacı xeybə etdirəsin. Və suali arzı da hələ halal, belə halal da nəsə biləsin. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.